Azərbaycan Respublikası Şəhid ailələri, əlillər və müharibə veteranlarının ictimai birliyinin müdafiəsi Azərbaycan rayonu üzrə sədri cavab verir ki, bu günlərin biz şəhid qəhrəmanov məkanın atası mübarizin ocağındayıq. Şəhid məkanın ruhu bu günlərimiz şad olsun. Biz borcumuzdur. Bugünkü günü bütün Azərbaycan dövlətinin hər birisinin borcudur. Şəhid valideynləri ziyarət etmək. Bə, biz şəhid valideynlərin qarşısında baş əyirik, çünki onlar müqəddəsdir. Verdikləri evladlarına tərbiyəni. Analar demişdi ki, oğlum get, südüm sənə halal olsun. Səni göndərdilən vətənin uğrunda, vətənin uğrunda, canından keç, qanından keç vətənimizin, torpağımızın bütövlüyü uğrunda döyüşüblər və bu günkü günü biz onların hesabına, biz əsl Azərbaycanlı kimi, Azərbaycanlı kişiləri kimi özümüzü hiss edib, başımızı dik tutub və bütün dünyada biz artıq qanranlı bir dövlət kimi tanınıb. Bunlar hamısı bizim şəhidlərimizin hesabına olub və şəhidlərimizin valideynlərinin hesabına olub. Allah ulu öndərimiz Heydər Əliyevə rəhmət eləsin. Onun bu günkü gününü biz də yetişdirib oğlumuz Cənab İlham Əliyev prezidentimizi